Azərbaycan ərazi bütövlüyünü təmin etməklə ədaləti bərpa edib. Bunu Bosniya və Hərseqovinə Parlament Assambleyasının Xalqlar Palatasının sədri Bəkkər İzetbəkovic, spiker Sahibə Qafarovla görüşdə deyib. Dünən Ağdamda olduğunu xatırladan qonaq Ermənistan tərəfindən törədilən dağıntıları öz gözləri ilə gördüyünü və növbəti səfərində Ağdamın tamamilə yenidən qurulduğunu şahidə olacağına ümid etdiyinə deyib. Milli Məclisin sədri bir neçə il bundan əvvəl Bosniya və Hərseqovinanın qanun necə orqanında Ermənistanın Azərbaycanı təcavüzü və Xocalı soyqırımına dair qəbul edilən sənədin Azərbaycanda yüksək qiymətləndirildiyini bildirib. Sahibə Qafarova Ermənistanın son təxribatlarından mina xəritələrini verməməsindən nəticədə dinc insanların ölümündən danışıb. Görüşdə iki tərəfli əlaqələr, parlament əməkdaşlığının genişləndirilməsi ilə bağlı da müzakirələr aparılıb.